Kanalımızın qaynar xəttinə müraciət edən Sabunçu rayonu 9-cu mədən sakinləri iddia edirlər ki, qonşuluqlarında yaşayan ailəyə gün ərzində dəfələrcə yardımlar gəlsə də, özlərinin maddi durumu daha aşağı olmasına baxmayaraq, nə dövlət qurumlarından, nə də vətəndaşlardan kömək yoxdur. Hətta bildirirlər ki, bu vəziyyət belə davam edərsə, yolu kəsəcəklər. Həmin görüntüləri sizlərə təqdim edirik. Evdə otururum. Allah sənə dəyməsin. Bizim bu səsimizə səs ver. Olmasa Azərbaycan xalqı kimin yolu bağlatdıracaq. Birinə beşinə güləşdirmə. Bir evdə qal, az qal. Nə deyir bu evdə qal, az qal? Vəziyyətdə yaşayıb. Bu vəziyyətdə koronavirusun var. Allah kişiler de bezi bir evde. Yemek yoktu yazıklar hala kapı getirdiler. Çok güzel. Karar dindi hek yere koymaz. Biz de kalırız. Aşağıda dururlar arvatlar. Hala akşam istedi evlerine getirdiler hamısı. Qoy indi gördüyüm bu övrü döngəyə girəmirəm də yanımıza övrü həyatı, həyatımı da çəkirəm də bu arvatları. Sizə deyiləcək sözlər var, yəni ki, övrü həyata gedir, məhliyə gedir, bizi heç nə görmür. Bir-bir bunları gördüklərini dinlə, irəliyə gedə bilmirəm, xəstə uşaq var, apara bilmirəm ora. Bayaq danışan qadındır, biz bayaqları deyə bilmədik sənə ki, bu obşterin qabağından gələndə sağa, bu sol yedi doydu. Maşın gəlsin, biz də nəsə alaq da bu pis vəziyyətdən çıxana kimi, həmişə belə olmayacaq. Övrü məhliyə gəlir xanım xala, biz gedirik, heç nə vermirlər bizə. Allahın bir yurtdur. Övrü məhliyədən heç sad vermirlər. Da ora gəlməsin. Valla, bax, bu əmi gördüyünüz aqsaqqal şəhət qardaşdır, qonşumuzdur, kvartratda qalır. Özə ciyar xəstəsi, zəyələ yayağı, hamısı para-paradır. Bütünlük, bu əllərinə baxın, baxın xəstəliyi var, əl, əyaq, hamısı, ayaqları, bədəni, hamısı parça-parça özündən gedir. Daviya, dərmana, ehtiyacı olanlar var. Valla özümüzdən demirik, bax, yuxarı məhli, yuxarı məhliyə gedir, bizə nəsə gəlir, görmürsünüz oranın yardımından. Bax, bu əmi şəhət qardaşıdır, bax, qonşumdadır, bax, kvartrat qalırlar. 7 baş adamlar evdə, bax, xəstəliyi var kişinin, əyağı, əli, parça-parça, ciyarı, bədəni, hamısı parça-parçadır. Özü də şəhət qardaşıdır. Bir dənə yardım nədir, zan nədir, heç nədən istifadə eləmirlər, heç nədən. Heç nə, bax, evdə acı qarını oturublar, evlərini çəksəm, kirada qalırlar özdə, evlərini çəksəm, qorxarsınız. Məhli eləsinlər, alçaq şəhətlər xiyabanlar. Şəhətlər yanına 3 dəfə, 4 dəfə maaşı gəlir, belə şey olmaz. Zaman qırılır, açsız. Amin qapısız, elə bə, zaman neyləsin, iş yox, düz yox. Zamanda çöyəyir. Ailə əssi, külfətimiz var, xəstə adamı. Xayş edirəm, bizi də yada salın, bax, maşınlar gedir o başa. Oradan bizə eşinə vermirlər. Der gedin, siz də çəkiliş edin, nə bilim, sans göndərin. Bu sizə para, 12 baş ailə bu dəqiqə acından ölür ev. Bax, bunun evdə 12 dənə nəvəsi, nəticəsi hamı evdədir. Bax, bu iki ildir xəstə yer yataq xəstəsinə baxır. Bu adam beynindən xəstədir, beynində şiş var, neçə ildir müalicə alınır. Bax, bunun yoldaşı rəhmətə gedibdir, bunun yoldaşı şikəsdir. Bu, bir sürü kirvət, kişilər evdə oturubdur, heç nə qazanmırlar. Bax, bu xanım imkansız adından evdə bir dənə, bax, incə qapısına çıxmışam, danışam, ay qonşular, o izə nə qədər maşın gəlir gündə, görürsünüz oranın yardımlarını siz. Bir adamda 5 qaba alam, 10 qaba alam. Biz de gideceğiz 21 sigara edeceğiz. Doğru gelsin.